Her şey sinemde, odlar yurdum, nefesim sensen benim. Gururumsan, damarımda kanımsan, Azerbaycan benim ana vetenim. Üreğimde tükenmez mehebbetin, dünyaya ses salıp senin güdretin. Ezelim sen, bugünüm sen, sonum sen. Azerbaycan benim ana vetenim. İgidlerin sayı gelip sayılmaz, tarihine at salıplar silinmez. Oğlun, kızın kimselere eğilmez. Azerbaycan benim ana vetenim. Döyüş başlayarken vatan çağırdı. Hava kara bulutlu, yağış yağırdı. Ailenle vidalaşıp gitme yağırdı. Gitti vatan uğrunda igid şehitler. Geri çönüp bakanda atamı gördüm. Arkanca su atan anamı gördüm. Yatarken yuşumda babamı gördüm. Görmedi babasın igid şehitler. Düşmeni mehvedip torpağ alanlar. Aldığı torpağda canın koyanlar. Günlerle puskuda susuz kalanlar. Yararlar puskunu mehvetli şehitler. Torpağ hasretinden çoku kocaldı. Düşmeni mehvedip Karabağ'ı aldı. Şehitlik zirvesine onlar ucaldı. Ucaldı zirveye igid şehitler. Ucaldı zirveye igid şehitler. Şehitler koymadı ensin bu bayrak. Her dalgası bir şehidin ruhudur. Vatan iman, vatan inancım, bu vatan savaşı halkın ruhudur. Kan sızan yarandan öpürem şehit, öpürem boş kalan çekmelerinden, öpürem savaşta tabloya dönen o mevrur duruşlu eserlerinden. Önünde diz çöküp baş eğdik biz. Can verip can verdin taşa, torpağa. İndi yüreklerdir senin vatanın, döndün gönüllerde inmez bayrağa. Gemli bakışlar ile bakma yine hayata. Düzdür falan gelmez bir de bu hayata. Canından can gitti, kavuştu edebiyata. Şehitler ölmür ahı, yaşayırlar daima. Sil gözünün yaşını gurur duya yana. Fehir hissini yaşa kalbin içinde yana yana. Bir ömür borçlu koydun ömrümüzü balana. Şehitler ölmür ahı, yaşayırlar daima. Kardeşin lap çok ister aziz olan bacı. Ona göre üzüle çeker eziyet acı. Torpaqlar azad oldu, onlar oldu elacı. Şehitler ölmür ahı, yaşayırlar daima. Dünen bir şehit geldi yuhuma. Söyledi sizin için biz vurulmuşuk. Ah anam esretti benim kokuma. Belki de sizin için unutulmuşuk. Ellerim titredi, gözlerim doldu. Ah nece diyeydim hamı kefinde. Çoklar sizlerin evladı atasız kaldı. Çokları eğlenip gülür evinde. Söyledi yine de gururluyam ben. Evi yok koy bizim ömrümüz solsun. Yuhudan duranda müsret diyersen. Şehidin son sözün vatan sağ olsun. Bu vatan bu torpaq benim birliğim. Üstünde yukarıda geldi şehitler. Eynine kanından bir köynek giyip düşmenin yolunu kesti şehitler. Peki vatanımız düşmesin dara. Bakmayıp soyuğa, borana, kara. Cevap vermek için o asrınlara. Her bir çetin diye dözdü şehitler. Arzusu göylere, yere sığmayan. Arada sığmayan, küre sığmayan. Nağla, dastana, şehre sığmayan. En âli müqəddəs sözdü şehitler. Yollarında tükan olsa, yine yolum, ünüm sensen. Can vatanım, ana yurdum, kurban olsun canım sana. Güzel yurdum, güzel elim, can çölünden ayrılar mı? Benim çölüm canım sensen, senden özge canım var mı? Ey aziz şehidim, şad olsun ruhu. Senin cürretine bozlu duyurdu. Zefer sevinci yaşattın bize. Ehdine, ezmine ben kurban olum. Demir yumruğuna, dik duruşuna, gözüne, kaşına, yaraşığına, yaktığın torpağın her
qarşığına, o ölməz adına mən qurban ol. Kim deyir şəhidlər ölür? Yalandır. Şəhidlər torpağa yeni can verir. İllər idi yaralı idi Qarabağ. Şəhidlər, qazilər ona qan verir. Tarix unutmayır qəhrəmanları. Bu gün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənlərin alnına əbədi damğa basıldı. Vətənə canını qurban verərək şəhadət andını içdi şəhidlər. Torpağı düşməndən azad edərək ömürlük tarixə keçdi şəhidlər. Müqəddəs yoldasan, dönməz yoldasan, xalqın həq səsini ucaldan əskər, döyüş meydanında cəsur döyüşən qərəbə soraqlı qəhrəman əskər, Qarabağ qolların açıq uzadan, səsləyi övladın qaçır əsrətdən, yaşa iki doğul böyüdən ana, yaşa Azərbaycan, yaşa ey vətən, bizimdir qələbə, bizimdir zəfər, hər iki doğulun adı da əskər, hürriyyət yolunda, vətən uğrunda, şərəflə, qeyrətlə, öndədir əskər, öndədir əskər. Sən vətənin köksündəki bir zirvəsən, ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir cümləsən, ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən yiğit qəhrəmansan sən. Sən ananın üzündəki əbədi göz yaşısan, bağrındakı daşısan, gözlərinin qarasısan, sağalmaz yarasısan. Boğazında düğünlənən qəhərisən, açılmayan səhərisən. Yarım qalan arzususan, üzündəki qırışısan. Saçlarına düşən dənsən, hər şey sənsən, ey şəhidim. Amma bil ki, bil ki sən ananın qürürüsən. Başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığı fəxrisisən, fərəhisən. Sən ananın vətənisən, tək ananın deyil ki, sən hər kəsin vətənisən, mənim də əzizimsən. Əvvəllər tanımadığım, indi adını eşitsək, könkürtü ilə ağladığım doğmamsan şəhidim. Mən səninlə fərəh duyan, duyulanan, qürurlanan, uğrumda canımdan keçdiyin həm vətəninəm. Sən ölkənin şərəfisən, anaların balasısan, balaların atasısan, sən hər kəsin can parçası, vətənliyim, içimizdə böyüttüyümüz sevgisən. Hər tərəfdə dalgalanan Füzuliyə, Cəbrayıla, Qubadlıya, Zəngilana, Kəlbəcərə, Ağdama, Laçına, Şaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımın azadlıq rəmzi sən şəhidim, azadlıq rəmzi sən şəhidim.